Uşaqlar salam, bu videomuzda sizə kimya test toplusunda belə bir sualın izahına baxacaq. Ümumiyyətcə, uşaqlar, mən sizə öyrətmişəm ki, bir reaksiya üzərində hesab apararkən 5 ardıcıl qaydadan keçirik. Bilirsiniz ki, YouTube səhifəmdə də, kanalımda da hansı ki, hər kəsə lazım olan o video adından hansı ki o videonu paylaşmışam. Biz burada birinci nə edirik? Birinci reaksiya tənliyimizi yazırıq. Deyir Y-O3 üstəgəl X-OH. Reaksiya girənləri verib, indi də alınanları deyir. Aha, deməli tənliyimi yazdım. İkinci nə etməliyik? Əmsallaşdırmalıyıq. Sağda 2 dənə X var deyə bura ki düşür. Hər şey tamam, baxa bilərsiniz. Bütün elementlər hidrogen, oksigen, X, Y hamısı qaydasındadır. Lap yaxşı. Birinci tənliyi yazdım. İkinci, onu əmsallaşdırırıq. Əmsallaşdırdım. Üçüncü, məsələnin şərtində verilən ədədləri tənliyin üzərinə yazırıq. Görürsünüzmü? Məsələnin şərtində verilən ədədləri tənliyin üzərinə yazıram. Yəni, nə veribsə onu yazıram da. Bunu verib 28.4, bunu da verib 3.6. Uşaqlar, biz sizlərin maddə kütləsini saxlama qanunu öyrənmişik. Qanunda belə bir şey deyilir. Reaksiya girən maddələrin kütlələrinin cəmi, alınan maddələrin kütlələrinin cəminə bərabərdir. Yəni, M üstəgəl M bərabərdir, 28.4 üstəgəl 3.6. Buradan 2M bərabərdir 32-yə, M də bərabərdir 16-ya. Deməli, biz burada M-lərin yerinə nə yazacaq? 16. Deməli, M-ləri silib 16 yazdım. Yenə deyirəm, uşaqlar, bax, birinci tənliyi yazdım, ikinci əmsallaşdırdım, üçüncü şərtdə verilənləri üstünə düzdüm. Və baxdım ki, başdakılar MM-dir, sağdakı da 28.4-dən 3.6-dır. Qaydaya görə reaksiya girənlərin kütlələrinin cəmi alınanlara bərabərdir. Oradan da M elədi 16. İndi mənə deyir ki, Y-O3 ilə X-OH-ın MR-ini tap. Uşaqlar, bunların altına obşu MR-ini istəyir. Bu MR, bunda qabağında 2 var deyə 2 MR. Uşaqlar, burada indi sual verirəm. Hansı maddənin aşağısı bilinir ki, biz bu MR-ləri tapaq? Əlbəttə ki, burada suyun altı bilinir də. Suyun da altı 18-dir. Düz mü deyirəm? Suyun emiri 18-dir. İndi mən tənasib quraraq emirləri tapacağım. Bu emir bərabərdir. 3.6 bölü 18. Buradan emir neçə eləyir? Emir neçə eləyir buradan? Virgül attım 0. Bundan bu gedər 2. 162-yə böləndə bu 80. İndi o birisini hesablayıram. 16 bölü 2 emir. Burada suyun altı bilinir də. Ona görə hər iki tənasibi suyla işləyirəm. Aha, virgül attım, 0 gəldim. 36 ilə 18 gedəndə 2. Deməli, bu eləyir 4 emir, bərabərdir 160. Emir deyilir 40-a. Buyurun, uşaqlar. Y-O3-ün emiri. Deməli, Y-O3-ün emiri 80. X-OH-ınki da 40-dır. Aydın oldu mu? 80 ilə 40 B variant. Bu qədər, uşaqlar. İndi keçirəm o biri sualımızın izahına. Yenə deyirəm, uşaqlar, hər gün qrupumuzda ödənişsiz qrupumuzda hansı ki hər gün suallar paylaşırıq. Axşamda siz gün ərzində suallarımızı işləyirsiniz. Axşamda o sualların izahını paylaşıram. Kim qrupumuza qoşulmaq istəyirsinizsə, buyurun WhatsApp-da yazın, qrupa salın.